Növbəti iştirakçımızı qarşılayaq. Cəlbədan. Kim gələcək bu dəfə? Dərhal növbəti iştirakçımız artıq. Sizə açıqlamaq istəyirəm. Keçən həftənin 12-ci SMS nömrəsi Azərsel nömrələrinə 6573 olan Elşən Osmanovdur. Elşən, axşamın xeyir olsun. Axşamınız xeyir olsun. Hər kəsi salamlayıram. Bugünkü ifadəcə Mansur musiqisi Ramala sözləri Ülviyə Alova məxsus olan Sonsuz Sevgi. Qarşılayın Elşən Osmanov. Foto Motors-a təşəkkürlərimizi bildiririk. Razı qalacağınız yük maşınlarını və razı qalacağınız qiymətlərlə əldə edə bilərsiniz Foto Motors-dan və dinləyirik Elşən Osmanovu. Gözlərin gözə gülübsə, bir cavab belə verirsən, səninəm desən, sevirəm desən. Gələn mesaja baxsan, oxuyub cavab yazsan. Sevgilim mənə yazsa, səninəm desən, sevirəm desən. Gözlər gözə baxsa, yenə gözdən damla axsa, selə aldadıq məni atsan, belə sonsuz. Bu sevgi gözlər gözə baxsa yenə gözdən damla axsa sənə aldadıb məni atsan belə sonsuzdur bu sevgi əllərinə nə dəysə gözlərin gözə gülsə bir cavab belə versən səninəm desən sevirəm desən gələn mesaja baxsan oxuyub cavab yazsan Sevgilim mənə yazsan, səninəm desən, sevirəm desən Elşən Osmanov.